hazır düşvarları, köyneylerin üstüne çekti yadigarları. Benimse bağrıma kan son zeng, ayrılığı dertti yaman son zeng. Sevgime bir daha bir son zeng, salarak seda bir son zeng. Kalbini gam alacak, bir yadigar kalacak son zeng. Ne olursa olma hele, bu anı alma hele, gözle ses alma hele son zeng. Ne olursa olma hele, bu anı alma hele, gözle ses alma hele son zeng. Arzu edirəm ki, bu sizin son zənginiz məktəb yolundadır. Amma həyat üçün başlayan zəngləriniz uğurlu olsun. İnşallah kimin ürəyində arzuları varsa da bu ali məktəblərə qəbul olsun. Başqaları həyat yolunda öz həyat işlərini davam etdirmək istəyirlərsə orada uğurlar artırır. Xahiş edirik bugünkü gününüzü dəyərləndirəsiniz və sizə necə deyərlər? Yəni sözün dizi sizi kimi mən də biraz həyəcanlıyam. Ona görə ola bilsin ki, bəzən haradasa bir səhv buraxaram, onu özürlü hesab edeyim. Ona görə də sizin hamınıza uğurlar arzulayıram. Arzu edirəm ki, həmişə qarşınızda yaşı işıq yansın. Oldu. Zəng salacaq, qəlbimi qəm alacaq, bir yadigar qalacaq son zəng. Nə olarsa olma hələ, bu anı alma hələ, gözlə səs alma hələ son zəng. Nə olarsa olma hələ, bu anı alma hələ, gözlə səs alma hələ son zəng. Sabahdan müstəqil həyata addım atır. Mən bu ünvanla bizim 12 sinif şagirdlərinə can sağlığı arzulayıram. Onların gedəcəyi yollarda, seçdikləri yollarda uğurlar arzulayıram. Hansı şagirdlər ki, ali məktəbə qəbul olmaq istəyir, adi işdən qəbul olmaq istəyir, hər günə öz getdikləri yollarda uğurlar arzulayıram. Və bugünkü bu sevinçli günü onların hər birimizin bağlarınızda mən arzu edirəm. 12-ci sinirlər, yenə deyirəm, onlara can sağlığı, uzun ömür və elə bir gün arzulayıram ki, doğrudan da onların hər attıqları addımlar ailələrinə, elinə, obasına sevinç, xoşbəxtlik gətirsin. Mən bugünkü bu təşkilatçı, bugünkü bu məclisi təşkil edən bütün müəllimlərə, zəhmət çəkən bütün müəllimlərə can sağlığı arzulayıram. 12-ci sinirlərin bax bu günə
kütüphanesində onlara əziyyət çəkən bütün müəllim kollektivinə, hamısına can sağlığı, uzun ömür arzulayıram. Kimlər ki onların həm zərrə qədər də olsa onların əziyyətini çəkib, onların hamısına can sağlığı arzulayıram. Və bugünkü bu son zəngi açıq elan edirəm. Və bugünkü məktəbin bugünkü günü də 12-ci sinirlərə görə bağışlayıram. Qoy şənli yerləsinlər. Sağ olun, var olun. Hörmətli tamaşaçılar, Gəncəli Orta Məktəbində daha bir sevinçli, fərəhli günlər yaşanır. Hamınızı bugün münasibəti ilə ürəkdən təbrik edirəm, uzun ömür, can sağlığı arz edirəm. Deyilən gözəl-gözəl sözlərə mən də qoşulurum, təkrar etməyəcəm. Və onu deyirəm ki, bizim 12-ci siniflərin həyat yolları, qoy həmişə hamar olsun. Sevinç, fərəh, səadət, üzlərindən əksik olmasın. Urla, alqışlar! Sizlərə. İndi isə bu gün, bu an 12 il bu məktəbə qədəm basa. Hansı ki uşaq 6 yaşına məktəbə qədəm basıb. İndi isə maşallah bir gənc sifəti ilə bu pillələri axırıncı dəfə düşən şagirdləri sizin alqışınızla bura dəvət edirəm. Biri ilk dəfə Aysel və Məhəmməd. Sizin hamınıza uğurlar arzulayıram. İndi isə sizə 11B sinifinin hazırladığı hədiyələri təqdim edirik. Buyurun qızım. Buyurun. Alqışlarımızla. Buyurun, kimin hediyeler var, təqdim edə bilər. Buyurun.
Zəhmət olsa. Çəkilin kənara. Çəkilin.